Bakı meriyası Demokratik Qüvvələrin Milli Şurasının oktyabrın 19-unda miting keçirməsinə icazə verdi. Lakin miting Milli Şuranın istədiyi kimi şəhərin mərkəzində deyil, Lökbatan qəsəbəsi 28 may küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasında keçirilməsinə razılıq verilib. Buna etiraz olaraq AXÇP sədri Əli Kərimli deyib ki, Lökbatan miting yeri ola bilməz. Bakı Şəhər İcra Hakimiyyəti mitingin yerini və vaxtını dəyişə bilməz. Əli Kərimlinin sözlərinə görə Milli Şuranın mitingi 19 oktyabr saat 15:00-da 28 may metrosunun qarşısındakı meydanda keçiriləcək.